İmtihan budur ki, mümbit şərait yaradır ki, içdə olanlar çiçəklənsin, üzə çıxsın. Ona görə stres yaratmır. Bahar adamda stres yaradır, yaradırsa nəsə xəstəliyi var. Bahar şadlıq yaradır, sevinc yaradır insanda. Biz belə olsa, belə yanaşsaq, hər bir hadisənin acı şirin olmasından asılı olmayaraq, hadisəni sevərik. Çünki bilərik ki, bu hadisə hansısa daxilimdə yatmış istedadın çiçəklənməsi üçün mümbit şəraitdən başqa bir şey deyil. Vəssalam. Onda bizim üçün fərqi olmaz, hadisə acıdır yoxsa şirin. Heç bir fərqi olmaz. Çox çətinliklər asan olar. Yadınızdadır məşqçi misalını mən çox demişəm sizə. Biri var ki, rəqib adamı vurur, biri var məşqçi adamı vurur. Rəqib zəif yerdən vurur səni məğlub eləmək üçün, məşqçi zəif yerdən vurur səni qalib eləmək üçün. Elədir. Allah bizim zəifliklərimizi imtihanlar, hadisələr vasitəsilə vurur bizi qalib etmək üçün. Hər bir zərbəsi sevgidən doğur, hər bir zərbəsi. Çünki məşqçi sevdiyindən vurur öz öyrətdiyi adamı. Ona görə ki, onu qalib eləsin. İmtihanlar budur. İmtihanlara baxsaz, diqqətlə baxsaz, gün ərzində başınıza gələn hadisələrə baxsaz, görəcəksiniz, hər bir hadisənin, istisna eləmirəm, hər bir hadisənin içinizdə olan hansısa bir xüsusiyyətlə əlaqəsi var. Həyatı bax belə tənzimləyir. Ona görə adına Allah deyirlər. Hər bir adamdan təkbətək hadisələri elə tənzimləyir ki, hamısı daxilinin hekayətidir. Hadisələrlə bir mütənasiblik var daxili aləm arasında. Bəzən çətinliyi verir, bu işi həll içində olan hansısa bir güşəsində qəlbimin bir istedad vardı, o hadisə vasitəsilə çiçəkləndi, və salam, çətinliyi çəkir yolundan. Bəzən necə olur? Bəzən çətinliyi çəkir ona görə ki, Allah deyir ki, mən bunu verirdim ki, bu istedadı üzə çıxartsın. Bu çətinliyi vasitəsilə istedadı üzə çıxartmaq, məharətini ortaya qoymadı. Mən neçə dənə sıxıntıya saldım ki, onun içində istedad vardı, o çiçəklənsin. Bu, heç bir nəticə çıxartmadı. Allah deyir, nə taqəti qalıb çətinliyə dözməyə, nə də o istedad çiçəkləndi. Çəkin bu çətinliyi, mələklərə məsələn deyir, sadə dilləndirəm. Çəkin, qaldı da indi qaldı qiyamətə. Nəyi də içində saxladın, o tərəfdə düzəlir, o tərəfdə də çətin düzəlir. Ona görə hadisələr dərmanlardır, hadisələr mümbit bir mühitdir bizim çiçəklənməyimiz üçün. Bir nöqtə də var ayədə, bunu da deyib sözümü bitirəcəm. Amma bir cümlə ilə deyilməyəcək, bəhsin axırınacaq, bunun da üzərində deyanaq. İnsanın əsas məqsədi, imtihanın üzr istəyirəm, imtihanın əsas məqsədi barədədir bu kəlmə. Kütləvi şəkildə insanlar bu məsələyə yanaşmada da səhv zehniyyətdədirlər. Dindarlar da, qeyriləri də. Cəmaat elə bilir ki, imtihan bunun üçündür ki, ya biz cənnətə gedək, ya cəhənnəmə. Elədir. Hamını danışırsın, imtihan nədir? Görək kim cənnətə gedəcək, kim cəhənnəmə. Çoxu elə bilir ki, Allah insanı iki yol ayrıcında qoyub. Ya haqq yol gedəcəksən, ya batil yol. Çoxu belə başa düşür. Elə bilirlər ki, Allahın əsas sualı budur ki, üzr istəyirəm sizdən, alçaq olmaq istəyirsən ya uca? Elə bilirlər, həyatı əsas sual budur. Nədən yaranıb bu nəticə? Ondan yaranıb ki, Quran oxuyanda görür ki, insanların bir dəstəsi cənnətə gedir, bir dəstəsi cəhənnəmə deyir, yəqin ki, imtihan da bunun üçün ki, ya adam cənnət yolunu seçsin, ya cəhənnəm yolunu. Elə bilir ki, biz cənnət cəhənnəm yolu adlı iki yol ayrıcındayıq. Amma Allahın əsas sualı bu deyil. Allahın əsas sualı nədir? Yaradılışda əsas sual budur. Cənnətin harasını istəyirsən? Aşağı dərəcəsini, ya yuxarı dərəcəsini? Mövzu cənnətdir, cəhənnəm deyil. Mövzu budur ki, sən nə qədər yaxşı olmaq istəyirsən? Yaxşı olmaq ki, sənə yaraşır, əynivə biçilib. Sən yaxşısan, gözəlliklərin mədənisən, içində potensial olaraq bütün gözəlliklərin özəyi var. İndi sual budur ki, bu gözəllikləri nə qədər inkişaf etdirəcəksən, hansı səviyyədə? Pis olmaq ana mövzu deyil. Yaxşılığın hansı dərəcəsinə çatmaq istəyirsən, nə qədər yaxşı olmaq istəyirsən? Dünyanı yaradıb ki, cənnətin dərəcələr arasında seçim edək, cənnətlə cəhənnəm arasında seçim yox. Bu da çox mühüm məsələdir.
Həyat bir yarışdır. Əvvəldən deyir ki, hamı qazanacaq. Qaydası belədir. Bilmirəm indi dünya çempionatlarında necədir? Bütün iştirak edən komandalara nəsə verilir ya verilmir? Verilmir. Ancaq qaliblərə. 1-2 3-cü yerlərə. Elədir. Yoxsa pul mükafatı verilmir. Amma bu hamısına verilir? Bəli. Hamısına verilirsə elə Allahın da imtahanı belədir. Biz dünyaya gələndən artıq yarış iştirakçısıyıq. Sadəcə deyək qızıl medal ala bilərsən, gümüş, bürünc və yaxud da son yerlərdə tutsun, yenə də sənə nəsə mükafat veriləcək. Budur, fəlsəfə budur, məqsəd budur. Yoxsa belə müsabiqə deyil ki, kim qalib gəlsə, ona medal veriləcək, kim məqlub olsa, edam olunacaq. Bizim yanaşmamız budur. Ona görə biz streslə dindarlıq eləyirik. Həmişə istəyirik, başımızın üzərində dəyənək olsun, ay, bu şəkildə də, həyəcanlı şəkildə, həyəcan da mənfi mənada, həyəcanın müsbəti var, mənfisi var. Çünki biz cəhənnəmlə cənnət arasında qalmışıq. Amma yarış şirin yarışdır. Əyləncədir başdan ayağa. Yüksəkdən daha yüksək seçmək üçündür. Hansı ev sahibi qonağına deyər ki, xoş gəlmirsən, buyur içəri. Nə içəcəksən? Sok, şirə içəcəksən, yoxsa zəhər? Gətirir qoy qabağa. Bu zəhərdir, ağlından seç bunu. Deyirsən, sən mənə təqqir edirsən, buna ağıl lazımdır ki, zəhəri seçim gəl. Qonağı belə qarşılayarlar ki, növbə növ şirələri qoyarlar. Deyər, bu alma şirəsi, bu məsələn, nar şirəsi, bu gilas şirəsi, kompotu və s. Seçim elə hansı daha yaxşıdır? Qonağı belə qarşılayarlar. Bu sözümə dəlil nədir? Özümdən danışıram bunu. Yox, ayənin mətnindədir bu. Liyabluvakum əyyukum əhsənu əmələ. Sizi imtihan etsin, görsün hansınız daha yaxşı əməl sahibisiz. Cənnət, cəhənnəmdən danışan var. Kim yaxşıdır ya kim pisdir deyir, yox. Əyyukum əhsənu əmələ. Hansınız daha yaxşısız, mövzu yaxşılıq. Görürsünüz, mən ayəyə istinad edib bunu danışıram. Və bu, çox ciddi şəkildə bizim zehniyyətimizi dəyişir məsələ ilə bağlı, yanaşmamızı dəyişir. Bir atelə gətirib, ateli göstərilər adama, deyirlər, hansı otağı seçirsən, bu dəniz açılır, bu meşiyə açılır, bu hər ikisini açılır. Sən deyirsən, mənə göstər, görəm qazanxana hardadır zirzəmi. Deyirlər, ay bala, o qalmaq üçün deyil. Deyir, yox, mən istəyirəm orada qalım. Cəhənnəm o zirzəmidir. Onu təklif eləmirlər. İnsan ağlını itirir, gedirir ona tərəf. Yaxud da yenə də həmin o qonaqlıq misalını deyəsən, sənin qabağı o yeməklər növbə növ, şirələr qoyublar, təklif edirlər. Sən deyirsən, oradakı nədir o? Deyir, o sıçan gəlir evə, onun zəhəridir. Deyirsən, yox, mən ondan istəyirəm. Cəhənnəm seçimi budur. Vallahi ki, budur. Həqiqət budur. Cəhənnəm seçimi budur. Bu seçim ana mövzusu deyil yaradılışın. İnsan paç fitrətlə, ilahi fitrətlə dünyaya gəlir. Gözəlliklər arasında seçmək üçün cəhənnəm mövzusu yoxdur ortada. Bəs cəhənnəmi nə yaradır? Bu seçimi etmək üçün azadlıq lazımdır. Azadlıq istər-istəməz cəhənnəmi də yaradır. Azadlıq bunun üçün idi ki, yaxşıdan daha yaxşını seçəsən. Amma azadlıq varsa, suistifadə də var. Suistifadə cəhənnəmi yaradır. Bu, sonradan yaranan bir şeydir. İlkin hədəf deyil. Bəs niyə çox danışır Quranda cəhənnəmlə? Heç nə məhəbbətindən danışır. Hər şey qaydasında da evdən çıxırsan, ana deyir ki, diqqətli ola, deyirsən, bura düşləmək çörək almağa. 100 dəfə deyir, diqqətli ola, diqqətli olmalı bir şey yoxdur. Yenə də deyir, diqqətli ol. Küçəyə çıxsan, ehtiyatlı ol. Sevgidən deyir. Allahın cəhənnəm haqda danışığı sevgisindəndir. Uşaq samavara ilə mən çaynika yaxınlaşanda, oda yaxınlaşanda ana fəryad eləyir. Amma toyunda qışqırmır ki. Toyunda şaddır. Amma burada fəryad eləyir. Nə üçün sevgidəndir? Sevgi fəryadıdır cəhənnəm haqda ayələr. Deyir, yaxınlaşmayın ona. O sizlik deyil. Sizə aid deyil. İndi görün biz nə günə düşmüşük ki,
deyirik ki, cəhənnəmə getməyim, fərqi yoxdur, cənnətin harası olur olsun. Bu adamın ruhun nə günə qalıb ki, bu düşüncədə minimalist olub bu qədər, minimum düşünür. Və stəbiqül xeyrat, ayələr hamısı bu məzmundadır. Xeyr işlərdə müsabiqəyə çağırır. Deyir, bir-birinizi qabaqlayın xeyr işlərdə, şərdən danışmır. Sənin ruhunu kim bugünə qoyub ki, deyirsən, cəhənnəmlə cənnətin sərhədində qalmışam. Dinin davrını aparırsan. Dinə ən böyük zərbə bu minimum dindarlıqdır. Cəhənnəmə getməyin bəsdir. Onlar da deyir ki, qardaş, bu günahlar ki, sən deyirsən bunları tərk eləmək, mən onu dinsiz də eləyə bilirəm. Əxlaqla da tənzimləyə bilirəm. Qanunla da bir çoxunu tənzimləyə bilirəm. Qərar oğurluq eləməməkdirsə, məsələn, Yaponlar oğurluq eləmir. Filan-filan şeylər eləmir. Biraz da inkişaf eləyərik, məsələn, bu şeylərdən ki, sən din vasitəsilə çəkinmək istəyirsən, sənin son məqsədin budur ki, sən oğur olmayasan, narkoman olmayasan, filan olmayasan, onun üçün heç din lazım deyil. Ona görə də cəzb eləmir bizim dindarlığımız başqalarını. Çünki biz daha xeyirli, o cazibəli oyun var ya, müsabiqə, biz ona daxil olmamışıq. Biz qalmışıq cəza ilə mükafat arasında. Amma Allah deyil, əyyukum əhsanu əmələ, kim daha yaxşı əməl sahibidir. Allah deyir, seçim elə, gör, Əmmar olmaq istəyirsən, Miqdad olmaq istəyirsən, Salman olmaq istəyirsən. Sən Əbu Zər olsun, böyük məqamdasan, amma Salmanla müqayisədə çox aşağısan. Salman olsun, böyük məqamdasan, amma Əli-əleyhissalamla müqayisədə çox aşağısan. Hərdən bizə deyirlər ki, siz Əli-əleyhissalamı Peyğəmbər salavatullahdan daha çox şişirdirsiniz. Amma bizim imamımız özü deyir ki, mən Peyğəmbərin qullarından bir qulam. Hər ucadan daha uca var, sənə deyir yuxarı bax, haracan getdin, getdin, evi yox. Amma gəlib fəsadla fəzilətin sərhətində diyanma. Sən seçim elə daha yuxarılara canat. Və maraqlısı budur ki, sözümü bitirirəm. Gözünü ən uca zirvələrə dikən insanlar cəhənnəm odundan bizdən daha çox qorxurlar. Cəhənnəm elə bir şeydir ki, ondan uzaqlaşdıqca ondan daha çox qorxursan. Nə qədər ki, onun yanındasan az qorxursan. Uzaqlaşdıqca daha çox qorxursan. Bunun düşüncəsi budur ki, mən qərar bu idi ki, o zirvədə olum, ondan sonra, o zirvədən sonra cəhənnəmin adını çəksən, əleyhissalam ağlayır, fəryad edirdi. Cəhənnəm nədir? Faciədir insan üçün. Cəhənnəmdən gərək uzaqlaşasan ki, onun nə qədər dəhşətli yer olduğunu başa düşəsən, zirvədən baxanda. Biz Allahı polis kimi tanımışıq. İnanın, heç bir təqqir deyil, heç əstəğfurullah da deməyin. Hərdən mən bəzi söz deyim, bilə əstəğfurullah yox. Mən olanı deyirəm. Bizim Allahımız polisdir, başımızın üstündə durub ki, ayağımızı kənara atan kimi başımızdan vursun. Biz bu şəkildə ibadətin nə ləzzəti ola bilər, bu necə dindir, bu həyata hansı yanaşmadı, necə yanaşmadı. Bütün bunları bilmək üçün həyat qaydalarını bilmək lazımdır. Bugünkü bəhsimiz də bizim müqəddimədir. İnşallah, mən sizi əvvəldən əmin elədim ki, sizə, bizə, hamımıza gərəkli müasir dövründən, hər dövründən səsləşən məqamlar var bu mövzuda. Bunları sadəcə yadda saxlayın bu danışdıqlarımı. Və Kərbəla hadisəsi ilə sözümü bitirmək istəyirəm. Hamısını topladı, nə dedi? Dedi, hamınızdan razıyam. Aşura gecəsi. Dedi, hamınızdan razıyam, yəni cəhənnəm mövzusu bitdi. Cəhənnəmi çəkdi kənara. Razıyam sizdən. Bu halda razıyam. Çıxıb getsəz, getmişsiniz. Çıxıb gedin, azadsız. O minimal dindarlar olsaydı, deyərdi, cəhənnəmə getmirəm ki, sağ ol, ya Abdullah, mən getdim. Belə deyərdi. Bunlar neynədilər? Bunlar o məqsədi başa düşən hadisələrin episentri Kərbəlada bunlar idi. Onlar yox, onlarla bunlar yox. Onlar heç, onlar oyundan kənar vəziyyətdə idi. Onlar insanlıqdan çıxmışdılar. İnsanlıq hadisəsi burada cərəyan eləyirdi. Dedi ki, sizə
siz azadsız, cəhənnəm mövzusunu çıxartdı kənara. O həmin o müsabiqə var, əyyukum əhsanu əmələ. Bunlar yalvardılar ki, icazə verin, qalaq yaxşılıqlar uğrunda müsabiqəyə girək. Kim daha yaxşı olacaq, kim ondan yaxşı olacaq və başlandı bu müsabiqə. Birinci yeri Həzrət Əbəlfəz tutdu ki, mən imam sözünə istinad edirəm. Bir Allah əmim Əbəlfəzə, İmam Səccad əleyhissalam, elə bir məqam verəcək ki, qiyamətdə bütün şəhidlər qift eləyəcək. Yəqin ki, o birinci yer deməkdir. Bizə düşməcək onlara məqam paylaşdırmaq. Bilmirəm, amma məsum sözüdür deyə deyirəm. Həzrət Əli Əkbərdir, Həzrət Qasimdir, Həbib ibn Məzahirdir, filan. Dərəcə-dərəcə gözəlliklər içərində seçim elədilər. Mövzu bu idi. İmam Hüseyn də bu şəraiti yaratdı. Azadlığı bu kontekstdə bəxş elədi insanlara. Azadlıq bunun üçün deyildi. Cənnəti seçirsən ya cəhənnəmi, Kərbəlada bu zuhur eləyir. Azadlıq ona görə verilir ki, bu gözəlliklərdən hansını seçirsən? Bəs o yandakılar nə idi? O yandakılar, nə bilim, dünyanın ən bədbəxt insanları. Üçünə ad tapa bilmirəm. O yandakılar mövzu deyil. Əsas hadisə burada cərəyan eləyirdi.